was that. İşğalçı Rus ordusu Kiyev şəhərinə raket zərbələri endirib. Bu barədə Kiyev meri Vitali Kliçko məlumat yayıb. Səhər saatlarında şəhərdə ardıcıl bir neçə partlayış baş verib. Ukrayna Daxili İşlər Nazirliyi rəhbərinin müşaviri Gereşenko bildirib ki, Kiyevə düşən raketlərdən biri Ukrayna Təhlükəsizlik Xidmətinin ofisinin yerləşdiyi Volodymyrskaya küçəsinə düşüb. Zelenskinin ofisi isə yaxınlıqdadır. Hadisə nəticəsində ölən və yaralananlar var. Kliçko ətraflı məlumatın açıqlanacağını bildirib.